öz ideallarını görürler. Bak çağ öğretimin e, gelebelerinde, uğurlarında en halleci ben bunu görürüm. Bir Ukraynalının öğrencinin, bir Rus öğrencinin, efendim bir Hristiyan öğrencinin bu öğretmenlere aşırı derecede ihtiyaç duyması, onları özenmesi tahmin ediyorum kendinden, kendi meselesinden geçmesi ve kendini nesillerine adamış olmasından kaynaklanıyor. İşin içinde samimiyet var, işin içinde ihlas var ve işin içinde serden geçtilik var. Azerbaycan'da olan istedadlı gençlerin inkişaf ettirilmesi, onlar için maksimum şəraitin yaradılmasıdır. Onların dünyanın aparıcı universitetlərinə təhsil alması və yenidən Azərbaycana dönərək Azərbaycanın sabahı üçün ə, həmin o bilikləri sərf etməsinə çox böyük önəm verilir. Bu istedadlı gənclərin üzə çıxarılmasında, bu istedadlı gənclərin dünyaya təqdim olunmasında, onlarda özlərinə bir inamın yaranmasında və bir milli yiyəlik hissinin, milli dövlətçilik hissiyatının formalaşmasında çağdaş təhsil şirkətlərinin əvəzsiz rolu var. Ən əsası çağdaş təhsil şirkətində okullarda işin təşkili prinsipinin çox yüksək səviyyədə tutulmasıdır. Burada heç nəyə güzəşt verilmir. Heç kəsə güzəşt verilmir. Burada valideynlərin kim olması nəzərə alınmır. Kim nəyi tapşırdı, bunların fərqinə varılmır. Ən əsası, çocuğun axıllı olması və kültürlü olması. Yəni bu məktəbdə həm tərbiyə sistemi, həm təhsil sistemi çox yüksəkdir. Və bu baxımdan Azərbaycan da çalışanlar, insanlar böyük əksəriyyəti bu sistemdə öz uşaqlarını oxutdurmaq istəyirlər. Hətta bu təhsil sistemində oxutmaq, uşaqlarını oxutmaq istənlərin sayı o qədər çox idi ki, böyük sınaqlara məruz qaldılar. Hətta insanlar para verib öz uşaqlarını burada oxutmaq istəyirlər, ancaq sınavda yer yox idi. Yəni bu onun göstərir ki, Çağrı təhsil işlətmələr mərkəzinin təhsil sistemi çox doğru qoyulmuşdur. Çağ öyrətim mənim üçün onun üçün sevinlidir ki, bu o, Azəri gənclərinin dünyada təmsil olunması və orada yenə də deyirəm təhsillərinin dünya standartları ilə bərabər və hətta üstün gəlməsi hər halda çağiyyətin e, yəni nisbət etibarı ilə baxanda bu e, adamların və qadınların sayı e, hər bir tərəfdə fəxr və fəxər etdira bilər və bunu da bir, mənim içimdə bu qırır o çağiyyətin doğrudur. Və dünya təhsil sistemində standartlara uyğun gəlməsi və dünyanın hər birində mütləq qəbul olunması faktorlara məxsus olması bu çağiyyətin gətirdiyi digər mənim məmləkətimə çay öyrətimin gətirdiyi bölgələr də. Ona görə o əslində tək Azərbaycanın yox bütün Türkiyənin gələcəyi üçün gərəkdir və mən bunu artıq tək Azərbaycan gələcəyi kimi yox bütün Türkiyənin gələcəyi kimi naminə qoyulan batıran addım kimi qəbul edirəm. Doğrusu elə bir vətəndaş ki, o vətəndaş həm milli dəyərləri və ümumbəşəri dəyərləri özündə yaşada bilsin. Ona sahib olsun. Ondan sonra eee Əlbəttə ki öz dilini, öz dinini, öz millətini sefsin. Ondan sonra təbii ki öz mədəniyyətini, tarixini dərindən bilsin. Bilikli olsun, elimli olsun, intellekti olsun. Bütün bunlar hamısı bir arada olmaq üçün mütləqsən ciddi bir təhsildən keçməlisən. Sistemli bir təhsildən keçməlisən onu əldə etmək üçün. Və bütün bu uğurları da əldə etmək üçün çağ öyrətim Təbii ki, bu günləri onun gördüyü işlər bizə böyük bir elə bil ki, ərmığandır. Bu günləri biz onun nəticələrini görə-görə biz nə qədər doğrudan da minnətdarlıq hissinə deyirik ki, sağ olsun ki, Çağ öyrətim o vaxt gəlib Azərbaycan. 15 il bundan əvvəl mənim sadaladığım bu keyfiyyətlərin hamısını özündə əks etdirən bir təhsil ocaqları yaradıb burada bir litseyində müəllimlər uşaqlara tam sərbəstlik veriblər. Həm ə, o tədrisə yiyələnmə sahəsində sərbəstlik yaradıblar. Həm onun təlim-tərbiyəsində sərbəstlik veriblər ki, seçimi uşaq özün etsin. Yəni bu mənim ə, nəvəmin özünün dedikləridir. Və görünür yəqin ki, bu belədir. Əgər uşaq onu artıq görürsə orada görürsür burada belə bir fərq var. O cün qaldı uşaqların özünün orada təlim-tərbiyə məsələlərində. Təbii ki, mən bir ə, baba kimi, bir ə, valideyn kimi maraqlanıram, mütəmadi olaraq bunun görüm tərbiyə məsələrinə yerdədir. Necədir, necə inkişaf edir. Əçəzsə deyim ki, tərbiyə məsələlərində orada liislərdə mənəviyyat dərsi keçilir. Mənəviyyat dərsi keçilir. Mən əvvəllə ona biraz başqacür baxırdım ki, orada ola bilər dini yönümlü məsellərdir, ancaq tam elə deyil. O məsellər də var. Yəni dinimizə də yiyələnməli, bunun bunun mənfi tərəfi yoxdur əksinə. Dini də bilmək lazımdır, onun qanun qaydalarını da bilmək lazımdır. Və orada uşaqlar məhz o təlim, tərbiyə, mənəviyyat məsələsində çox yüksə, böyükə hörmət. Bu bizim tarixi həm Azərbaycan xanların əlbəttə türk dünyasının tarixi e, mən deyərdim ki e, çox belə vacib bir tərəfidir ki e, türk dünyasında biz azərlərdə də azərbaycanlılarda da böyüyə hörmət, e, izzət məsələləri qorunub saxlanıbdır. Və orada bu məsellərə də xüsusi fikir verilir. Ailyəyə, böyüyə, uşağa, qocaya münasibət necə olmalıdır və bunlar öyrədilir. Bunu da mən çox önəmli bir tərəf hesab edirəm. İlkokul dahil, üniversite dahil çağ öğretimin e, öğretim sistemi e, benim e, gördüğüm kadarıyla e, international bir seviyede şu anda. Laboratuvarları zengin, öğretim üyeleri ve hocaları kendi konularında e, uzman. E, çoğu zaten e, Türkiye'den e, buraya transfer edilmiş e, arkadaşlarımız. Rektörleri tanıyorum. Önceki rektörü de, şimdiki rektörü de. Her biri kendi konusunda uzman, kendini eğitime adamış eee arkadaşlar. Yani bize eee hazırlıklı, bize mænən, ruhən dolğun, mükəmməl bir, e, belə deyək, gənçlik qaltırıb. O çocukları, yeniyetmələri e, vətən üçün, xalq üçün çalışa biləcək, millətini, xalqını yüksəldə biləcək bir gənçlik ordusu verdi. Yəni o uşaqları alaraq. Və çağ öyrətim şirkətinin də əsas funksiyası bundan ibarətdir. Ona görə onların metodikasını mən çox yüksək qiymətləndirirəm. Onların idarəetməsini, şəffaf idarəetməsini çox qiymətləndirirəm. Nəinki şagirdlərə qarşı, şagirdlərin valideynlərinə qarşı, şagirdlərin ailəsinə qarşı olan diqqətini çox yüksək qiymətləndirirəm. Mən hesab edirəm ki, Çağ Öyrətim şirkəti elə Azərbaycan cəmiyyətinin özüdür. Azərbaycanın gələcək mükəmməl bir cəmiyyətinin özüdür. Mən çox qiymətləndirirəm və hesab edirəm ki, bu məktəblərin daha da genişlənməsi də bir zərurət var. Azərbaycanda Türk litseləri deyərək tanınan bu məktəblərin Azərbaycanın uşaqlarının biliklər əldə etməsində böyük rol oʻnubdur. Mən bunu xüsusi vurğulamaq istəyirəm və Azərbaycanda daha çox sayda insanların bu litselərdə oxumağa səy göstərmək istədiyini də mən bilirəm və bunu də çox yüksək qiymətləndirirəm. Şəxsən mən çox böyük fərahiisi keçirdim Çağöğrətimin məzunlarını Amerika'nın ən məşhur universitetlərinə görəndə və dedim ki, o şagirdlər artıq o tələbələr e, sadəcə oxumurlar, onlar nümunəvi tələbələr idilər. Onlar o kəslərdir ki, e, həm elmdə önədədilər, e, müasir informasiya kommunikasiya texnologiyalarını yiyələniblər, e, həm elmdə önədədilər, amma içərilərində onlar e, o milli hissləri Azərbaycançılıq hislərini daşıyırlar, qoruyub aparırlar və sədeyim ki, Amerika mühiti, qərb mühiti heç də onların bu xüsusiyyətlərini silə bilmir. Əksinə, onlarda o qədər kökək atıb ki, bu milli mənəvi dəyərlər onlar qoruyub saxlayırlar və məs buna görə də bizim hesab edirəm ki, bu baxımından diyasporamızın inkişafında xüsusi rol oynayacaqlar. Yəni onlar çocuğa bir çocuğ kimi deyil, bir şəxsiyyət kimi baxırlar və onu bir şəxsiyyət kimi formalaşdırırlar. Bu çox vacib önəmli bir şeydir. Onun şəxsiyyətinə hörmət, onun fikirlərinə hörmət, düşüncələrinə hörmət çox vacib məqamdır. Mənə hər dəfə sual verirlər ki, bəs o litseylərdə uşaqlar ə, türk ruhlu ə, böyüyürlər, tərbiyə alırlar. Mənim isə cavabım çox sadə və qısadır. Avropa ruhlu olmaqdansa türk ruhlu olmaq yəqin ki, sərfəlidir. Bunları mən demək istəmirəm ki, Avropa ruhlu olmaq ziyanlıdır. Xeyr, Avropa ruhlu da bizə lazımdır, Qərb ruhlu da lazımdır. Amma ilk növbədə mən hesab edirəm ki, evladlarımızın, gənclərimizin azəri ruhlu və türk ruhlu böyüməsi bizim üçün çox əhəmiyyətlidir. Və bu litseylərdə də məhz bu qaydalar gözlənir. Onlarda milli ruh, türkçülük, torancılıq çox yüksək səviyyədədir. Nə üçün? Bu uşaqlar gündə bir kərə Dövlətin ən vacib atributu olan həmni dinləyirlər. Bu uşaqlar eyni əlbisə geyinirlər. Yəni bunlarda bərabərlik tərbiyə olunur. Onlar çox önəmli şeylər. Bunlar milli dəyərlərə çox böyük əhəmiyyət verirlər. Yəni bunlarda milli ruh daha yüksək olur. Və milli ruh yüksək olanda gələcəkdə bütövlükdə bunlar türk dünyasında çalışa biləcək, yüksək vəzifələr tuta biləcək. ...kardeşleri birbirine yakınlaştıracak insanlar yetiştirirler bu okulları. Devlet olarak maalesef tek bir okul açabildik bugüne kadar. Ve buradaki görevim süresince bu okulların da arttırılması... ...ki Azerbaycan-Türkiye ilişkilerinde karşılıklı bir bilgi alışı olsun. Ve Azerbaycan'da Türkiye'de okulda okullar açmasını arzul ediyoruz tabii ki. Fakat bizim devlet olarak yapamadığımızı... Bu fedakar insanlar yaptılar ve bu açıkları çok sayıda okul, 10 küsür civarındaki okuldan ülkenin her yerine yetiştiler. 90-cı illərin əvvəllərində Azərbaycana gəlmiş türk və türklərin adı Azərbaycan tarixinə qızıl hərflərlə yazılacaqdır. 15 ildə, hesab edirəm ki, çaq təhsil 10 illiklərə dəyən bir iş gördü. Çaq təhsil Azərbaycanda yeni mənəviyyət deməkdir. Çaq təhsil Azərbaycanda yeni pedaqoji sistem deməkdir. Azərbaycanda yeni məktəb, yeni düşüncə, yeni ə təriz deməkdir. Çağöğrətim şirkətinin Azərbaycan üçün etdikləri misilsizdir. Avropa ruhlu olmaqdansa türk ruhlu olmaq yeyinci sərfəlidir. Onlar mənim üçün həqiqətən yaxın adamlardır. Ziyalı adamlardır, aydın adamlardır. Çağöğrətimi mən çox sevirəm. Azərbaycanda təhsilin inkişaf etməsində Çağöğrətim Şirkətlər Qrupu böyük xidmətlər göstərib. Hepsini ə, təqdir edirəm, təşəkkür edirəm. Yaptıqları xidmətdən dolayı alqışlayıram. Çağ üretim şirketlerine bağlı kurumların asıl amacı, asıl gayesi Azerbaycan için kendi ihtisasını çok iyi bilen, aynı zamanda çağın gerektirdiği kitle iletişim araçlarını çok iyi kullanan yetenekli, bunların yanında kendi örf, adet ve anenelerinden kopmamış, kutsal değerlerine saygılı ve milli atributları için canlı bile verebilecek vatanperver gençler yetiştirmek. Diğer taraftan onlar Azerbaycan adına... Dünya ile yarışıyorlar. 15 yılda farklı alanlarda 200 madalya kazandılar okulların mezunları başta Türkiye, Amerika Birleşik Devletleri, Almanya ve dünyanın 30 ülkesinde eğitimlerine devam ediyorlar. Ben çok memnunum bundan, çok memnunum. Bilmiyorum ki onlar yakışık verirler. Ve ona göre de oranın e, dünyanın birçok yerlerinde e, konkursdan geçirler e, ve e, alırlar. o bizim Azerbaycanda da eee təsirin bu təsirin yani bu, ə, təsirin, o lise servasının təsirin inşavat etməsinə kömək edir. Biz bunu məsələ limonad kimi qoyuruq. Obrisi bizim məktəblər üçün. Ona görə buna görə çox məmnunam, təşəkkür edirəm. Ümumildər Çağ öğretim şirkətinin yaşıl işıq yandırmasıyla birlikdə faaliyetimizi hemişe desteklemiş olması ve Azerbaycan tahsil sisteminde bir yenilik meydana getirmesi ve bu şirketin faaliyetlerini Azerbaycan tahsilinde bir numune olarak göstermesi meseleye bir bu yanına yanaşmak lazım. Elbette diğer bir mühim husus var ki Prezidentimiz İlham Aliyev cenablarının da şirketimizin faaliyetlerine bu manada yüksek seviyede yanaşması Azerbaycan'ın geleceği için güzel kadroların yetiştirildiğini nazara vermesi bizim ve mekteplerimizin sayılarının Azerbaycan'da daha da artmasını talep etmesi biz ümit ediyoruz ki daha çok şakit ve talebelerimizin ilerleyen zaman içinde sayıları artar ve bu artan sayılar içerisinde Azerbaycan'a biz diğer Azerbaycanlı gençlerimizle birlikte daha savatlı gençler yetiştirebiliriz. Azərbaycan elminin, Azərbaycan gənclərinin, o intellektual zəkasının toplaşaraq dünya təqdim olunmasıdır. Nə gözəl olardı ki, bu gün Azərbaycan alimlərinin, Azərbaycan zəka sahiblərinin səsləri dünyanın ən böyük konqreslərindən, ən böyük toplantılarından, ən böyük universitetlərindən gəlsin. Bu sahədə görülən işin gələcəyi çox böyük gələcəyi var, perspektivi var. Çünki böyük türk alimlərinin, türk zəka sahiblərinin dünya elmində çəkisi hələ çox aşırıdır uşaqə. Və bu baxımdan burada təsir alan uşaqlarını və onların dünyanın müxtəlif Olimpiadalarında qazandıqları həmin o medallar gələcəkdə həmin o boşluğun doldurulmasının təməlidir, əsasıdır və biz inanırıq ki, bir neçə ildən sonra dünyanın ən aparıcı zəka mərkəzlərində, beyin mərkəzlərində türk elminin, türk alimlərinin, yəni türk Azərbaycan alimlərinin sözü eşidiləcək, onların fikri ilə hesablaşılacaq və bu gün görülən işlər həmin gələcək uğurların təməlidir. Doğrudan da hər il biz sevindirici xəbərlər alırıq ki, Azərbaycandan Bir neçə nəfər çox yüksək ödüllər əldə ediblər. Və bu da Çağırətmiş İşlətmələr Mərkəzinin xidmətidir. Və bundan başqa çox saylı bizim ə, həmin Çağırətmiş İşlətmələr Mərkəzinin elitsilərinin məzunları olan şəxslər Azərbaycandan kənarda da çalışırlar və bu çox məni sevindirir. Yəni bunlar yetkin bir mütəxəssis kimi xarici ölkələrdə Azərbaycan diasporunun yaranmasında böyük xidmət göstərilir. Yəni bu faktın özü mədəni formada Azərbaycanın dünyaya tanıtdırılması, özəcə çox yüksək hormuda təntrilməsi üçün çox böyük bir işdir. Və bu müəllim portreti, əçığını deyim ki, Sovet imperiyası dağılandan sonra o ölkə dağıldı, o sistem tamamilə dağıldı. Bizim vaxtilə müqəddəs baxdığımız müəllim obrazı o da demək olar ki, dağıldı. Müəllim obrazı tam belə ə, insanların gözündə az qala eybəcərləşmişdi. Az qələsinmasını itirmişdi. Bax o vəziyyətdə, o məqamda Çağ öyrətiminin bura gəlməsi təzədən müəllimin o böyük obrazını, böyük şəxsiyyət olduğunu, müqəddəs olduğunu bizə qaytardı. Mən bu öz həyatımla bağlı olaraq bunu deyirəm və ona görə də mən çox minnətdaram. Və müəllim şagird münasibəti, müəllim şagird, şagird müəllim, valideyn münasibəti. Mən ilk dəfə olaraq ondan əvvəlki evladlarım da təhsil almışdılar bir dəfə olaraq çağı ölətdimdə gördüm bu münasibətlərin ən gözəl formasını, ən gözəl şəkli və ən gözəl necə deyərlər böyük səmimiyyətini təsadüf deyil ki, bunların buraxılışının 99% ali təhsil məktəblərinə daxil olurlar. Bu çox yüksək göstəricidir. Bəlkə də mən hesab edirəm, dünyada ən yüksək göstəricidir. Onlar beynəlxalq aləmdə olan bütün olimpiadalarda iştirak edirlər, çox yüksək yerlər tuturlar. Ümumiyyətlə bu gün bu təşkilat, bu müəssisə Azərbaycanda öz önəmli yerini tutubdur hörmət-ehtiramını qazanıbdır. Onun müsbət cəhətlərindən biri odur ki, hansı ölkədə yerləşirsə, o cümlədən Azərbaycanda Azərbaycan dövlətinin və digər dövlətlərdə həmin dövlətin qanun qaydalarına riayət edirlər. O çərçivədən kənara çıxmırlar. Həmin dövlətin dilində tədris keçilir. Proqram həmin dövlətin təhsil sisteminə uyğun aparılır və bundan əlavə həm ingilis dilini, yəni bir xarici dili öyrədirlər uşağa, həm türk dilini öyrədirlər. Bundan yaxşı nə ola bilər uşaqlar? E, yəni öz ana dilindən əlavə iki dil öyrənirlər. E, bu uşaqlar özünün o milli dəyərlərini qoruyub saxlayırlar, Azərbaycan tarixini gözəl öyrənirlər, öz kökünü, tarixini bilir, amma bir tək buna qapalıb qalmır, inkişaf edir. E, Dünyə elminin əldə etdiyi, dünya təhsilinin əldə etdiyi yeni nailətlərdən bəhrələnir. Və məhz buna görə də Bu uşaqlar bir çox, belə deyək, o beynəlxalq turnirlərdə, olimpiadlarda çox müsbət nəticələr əldə ediblər. Amma hər hansı bir şagirdin beynəlxalq bir turnirdə, beynəlxalq bir yarışmada, bir təhsil yarışmasında qalib gəlməsi bir tək onun özünə və onun ailəsinə məxsus olan uğur deyil. Bu bir tək onun sevinci deyil, onun uğuru deyil. Böyle bir hal bütövülükte Azerbaycan'ı dünyada tanıdan bir haldi. Bu gün uçaq öyrətim şirkətinin bitirən uşaqlar, məzunlar Azərbaycanın ən gözəl universitetlərində, ən yüksək səviyyəli universitetlərində oxumaqla bərabər dünyanın ən çeşidli, fərqli inkişaf etmiş ölkələrində təhsil alırlar, təhsillərini davam etdirirlər. Mən elə dekabr ayında Amerika Birləşmiş Ştatlarında rəsmi səfərdə olarkən Vaşinqtonda Azərbaycanlı tələbələrlə görüşdə buna şahid oldum. Demək olar ki, biz görüşdə çəkilən bütün tələbələr əksəriyyəti Çavərlətəm şirkətinin tələbələridir. Azərbaycanlı şagidlərin beynəlxalq tədbirlərdə, olimpiadalarda uğurla çıxış etməsindən sevinmişik və bütün bu uğurların əldə olmasında Çavərlətin İstehmatları şirkətinin böyük rolu olduğunu dəyərləndirmişik. Həmçinin müvafiq yerlərdə öz minnətdarlığımızı bildirmişik. Doğrudan da Azərbaycana gətirilən medalların tam əksəriyyəti bu şirkətin e, e, fəaliyyəti ilə bağlıdır. Mən e, ən azı son illərdə qazanılan uğurlarla Azərbaycanda bu gənclərin ən azı e, tərbiyəsində bunun önəmli izini görürəm. Və mənim bayrağımı yüksəldib bir türk kimi onda fəxrət doğuran onun vətəndaş tərbiyəsində həm də təhsilində dünyaya çıxa biləcək bu artıq təsirli gənclərin yetişməsində etdiyi bütün işlərinə görə çavır öwtmə böyük-böyük təşəkkürlər edirəm və onlarla mən də fəxr eləyirəm. Azərbaycan şagirdlərinin dünyanın ayrı-ayrı olimpiadalarında, yəni bilik yarışlarında iştirakı zamanı Azərbaycanı daha çox medallar gətirənlər də Türk liseylərində, yəni çağı öyrətim şirkətlərinin məktəblərində təhsil alan uşaqlardılar. Beləliklə də Azərbaycanın şagirdlərinin dünyada öz biliklərini nümayiş etdirməsi üçün və beləliklə də Azərbaycanı bir bilik baxımından dünyaya tanıtmasında çağı öyrətim şirkətinin mən böyük rolunu vurğulayıram. Oxumuş, dərin bilikli, mükəmməl təhsil keçmiş Ə, mükəmməl şəxsi milli mənəvi keyfiyyətləri ola biləcək bir nəsile ehtiyac var. Yəni bu baxımdan çağırğətimin gördüyü işlər həqiqətən önəmlidir. Çünki ə, bu cücuklara yalnız deyək ki, fizika, kimya və yaxud tarix, ədəbiyyat öyrədilmir. Bu cücuklara o millətə mənsub olmağın ləzzətini duymaq da öyrədilir. Mən özüm 15 sənədən çoxdur ki, kimya Olimpiadasının başçanıyəm ölkədə. Və mən, mən çox fəxrləndirəm ki, Çağ öyrətim şirkətinin şagirdlərinin çoxu 45-dən yuxarı dünyanın Olimpiadalarından qızıl, gümüş, birinci medallar gətirdilər. Onlardan 18 nəfəri sınafsız dünyanın ən nüfuzlu universitetlərindən biri olan Moskva Dövlət Universitetinin kimya fakültəsinə girdilər. Bu gün Amerikada, Almaniyada, Singapurda türk